Selam kardeşim. Merhaba. Salam. Sizi rahatsız eden Mübariz'di. Palmali Şirketler Grubu'nun sahibi. Sizi rahatsız etmemin sebebi şehit kardeşimiz Sabuhi'nin adına gemi vermeyi istiyoruz. Adını yaşatmak istiyoruz. Eğer siz de hayır duanızı verseniz bir kardeş kimi. Çok bana kötü tesir etti. Eşitliğime göre öksüzler evinde büyümüşsünüz ikimiz de, iki kardeşler. Mən Şəhid Əhmədov Sabuhi Fadoğlu'nun böyük qardaşı Əhmədov Sənan Fadoğlu. Mən buradan Azərbaycanın qeyrətli oğlu, vətənpərvər iş adamı olan Mübariz Mənsimov bəyə usta təşəkkürümü bildirirəm. Mənim həyatda yaşamağa dözümüm olmazkən mənə nəyə görə yaşayacağımı onun hərəkətləri görsətdi. Mənim nə maddi, nə mənəvi gücüm var idi, nə də o əhatəm. Mübariz Mənsimov mənə zəng eləyib. Qardaşımın adını bütün dünyaya tanıtacağını. Şehidlərimizin adlarını gəmlərə verib bütün dünyaya tanıtmaq istəyirik. Gəmlərindən birinə onun adını verəcəyi mənə həqiqətən də böyük təsəlli oldu. Mən anladım ki, mənim yaşamaqda səbəbim qardaşımın göstərdiyi igidliyi, qəhrəmanlığı tanıtmaq idi. Mən burada Mübariz Mənsimov bəyəm. Öz təşəkkürümü bildirirəm. Bu mənim qardaşımın adını yaşatmaqdan əlavə, mənə də yaşamaq ümidi verdi. Çox sağ olsun. Əziz qardaşım, mən də sizin qardaşınız. Hər zaman bu mənim telefonumda, hər zaman 24 saat zəng edə bilərsiniz. Nə lazımdır biz sizin yanınızda. Borcumuzdur. Siz bu vətən üçün şəhid verdiniz. Hər insanın borcudur, hər vətəndaşın borcudur sizə bir şəkildə əlindən gəlini yapmaq. Oldu əziz qardaşım, öpürəm, bağrıma basıram sizi. Allah sizdən razı olsun.